Son zamanlar təxribat yönümlü fikirleriyle gündemi zəbd edib reyting toplamağa çalışan dırnaqarası video blogger Süleyman Süleymanlı haqqında öz atasının bir övlad kimi onun hərəkətlərinin utanc verici olduğunu sübut edən videonu sizlərə təqdim edirik. Azərbaycanda və Avropada hürən radikal və radikorlar bəsdirin. Bəsdirin, ayıbdır, utanın, ölüm, yerə girin. Bu dövlətin bu cür inkişafını, bu cür çiçəklənməsini ki, görmürsünüz, ölüm olsun. Sizə bildirim ki, bu yol Süleymanın Süleymanın yolu deyil. O öyrədilmiş şəkildə kimlərinsə öyrətməsi ilə, yoldan çıxarılması ilə o getdi. Bəlkə də kimsə bu hökumətdən narazıdır. Ola bilər. Narazıdır, incidilir, əzilir, ya nəsə olub, bilmirəm. Bu adamlar deyək ki, gedib orada kənarda hansısa verilən tula payına görə bu dövlətə, bu hökumətə hürürsə, sənin onun haqqın yoxdur axı. Sənin hər şeyin var idi. Sənin gözəl perspektivin, gözəl gələcəyin var idi. Güya bu gedib ora jurnalist kimi hansısa siyasi sərbəst jurnalistdir güya. Mən elə üzümü Süleymana tutub deyirəm ki, əgər ümumiyyətcə sənin jurnalist qadan xəbərin varsa, mən atamın əhlədir. Kimin sözüdür? Deyir ki, inqilabçı olmurlar, inqilabçı doğulurlar. Sən inqilabçı doğulmamışsan, ya? Mən səni Kəlbəcər məhkəməsinə də vermişəm övladlıqdan imtina, məhkəmənin qərarını da almışam. Yəni, bu heç, bu məsələnin hüquqi tərəfi. Amma bir insan kimi də sənə deyirəm ki, necə ki, sən axırıncı dəfə dedin ki, əlvida, məni silin, mənə anana dedim də, sildik. Və kim sizə ixtiyar verir ki, kimsə təqdir edəsin? Sən fikirləşmirsən ki, sən oradan oturub İsveçrədən kimisə burada təqdir eləyəndə həmin adam sənin danışığına qulaq asanda qayıdır, elə heç nə demirəm, qayıdır deyir ki, atanda anandı. Ayıb olsunsa, ar olsunsa, yenə deyirəm sağa, dön bu yolda. Bu yol sənin yolun deyil. Balaların yazıqdır. Düşünürəm ki, mənim bu səsimi eşidəndən sonra sən özünü yığışdıracaqsın.